Milli məclisin sədri Sahibə Qəfərova beynəlxalq Türk Akademiyasının prezidenti ilə görüşüb, bildirib ki, Beynəlxalq Türk Akademiyası yarandığı gündən etibarən Türk ölkələrinin elmi inteqrasiyasının gücləndirilməsinə, ortaq irsin hər tərəfli təbliqinə, Türk dünyasında təhsil və elm sahəsində akademik fəaliyyətin əlaqələndirilməsinə xidmət edir. Azərbaycan digər Türk əməkdaşlıq təşkilatları kimi Beynəlxalq Türk Akademiyasının fəaliyyətinə önəm verir və onun daha da inkişaf etdirilməsinə çalışır. Ötən 8 illik dövr ərzində bu sahədə uğurların əldə edilməsində Darhan Qadralının Beynəlxalq Türk Akademiyasının ilk prezidenti kimi xidmətlərini, həmçinin Azərbaycan və Qazaxıstan xalqları arasında dostluq əlaqələrinin inkişafına töhfələrini təqdir edib. Məhz bu xidmətə görə 2017-ci ildə Azərbaycan prezidenti İlham Əliyev Darhan Qadralını Dostluq ordeni ilə təltif edib. Beynəlxalq Türk Akademiyasının prezidenti Darhan Qadralı 2019-cu ilin yanvarında Azərbaycan ərazisində türklərin ortaq tarixinə aid maddi və mədəni irsin türk dünyasının mütəxəssislərinin birgə iştirakı ilə araşdırılması və nəticələrinin beynəlxalq ictimaiyyətə təqdim olunmasını nəzərdə tutan Qafqazda Türk izləri layihəsi çərçivəsində görülən və bundan sonra da görüləcək işlərdən danışıb